Yanvarın 11-də Prezident İlham Əliyev Culfa rayonunun su təmizləyici qurğularının açılışında da iştirak etdi. Prezident İlham Əliyev Culfa rayon mərkəzi və ətraf kəndlərinin içməli su təchizatı və kanalizasiya sistemlərinin yenidən qurulması layihəsi üzrə su və kanalizasiya şəbəkəsinin tikintisi haqqında məlumat verildi. Bildirildi ki, layihə üzrə tikinti işlərinin icrasına 2012-ci ildə başlanılıb. Layihəyə əsasən Culfa şəhərində və Gülüstan kəndində su şəbəkəsi, Culfa şəhərində isə kanalizasiya şəbəkəsinin tikintisi aparılıb. Ev birləşmələri aparılaraq sayğac quraşdırılıb. Layihəyə əsasən Əlincəçay yatağında kaptajı sel sularından qorumaq üçün sel yönləndirici bənd tikilib. Su təmizləyici qurğu 2045-ci ilə qədər əhalini və sənaye sahəsini gün ərzində 24 saat ekoloji cəhətdən təmiz su ilə təchiz edəcək. Bununla da Culfa şəhəri və Gülüstan kəndində 25.700 nəfər təmiz, dayanıqlı, ekoloji cəhətdən tam yararlı və Beynəlxalq Səhiyyə Təşkilatının standartlarına cavab verən içməli su ilə davamlı olaraq 24 saat təmin olunub. Layihə çərçivəsində Culfa şəhərində 34.5 km daxili kanalizasiya şəbəkəsi də çəkilib.